Reklamlar. Hey dostum, elmas almaq istəyirsən? Sərfəli qiymət, güvənli və sürətli elmas vurulmaq istəyirsən? Onda doğru yerdəsən. Konturlu elmas vurulmasında Azərbaycanda bir nömrə olan 919 şopu sənə məsləhət görürəm. Deməli, 919 şopun əlaqə nömrəsi və Instagram hesabının linki açıqlamadadır. Buyurub iki yolla da əlaqə saxlayıb konturlu elmaslarını ala bilərsən. Yox, sən kartla ödəniş etmək istəyirsənsə və yaxud da ki terminalla ödəniş etmək istəyirsənsə, sənə Free Shop-u məsləhət görürəm. Free Shop-unda məhz 919 Shop kimi Instagram hesabının linki və nömrəsi açıqlamadadır. Buyurub iki yolla da əlaqə saxlayıb elmaslarınızı ala bilərsiniz. Uğurlu alış-veriş. Hər kəs salam, mən Gravity. Bugün sizlərlə birlikdə yersiz yerlər challenge-ına davam edirik və yaxud da ki yersiz challenge-lar challenge-ı idi, nə idi, ala videonun girişi də yadımdan çıxdı. Obşum, videonun başlığını oxusa siz də yadınıza düşər. Obşum, nə videosudur bu video? Bu videoda nə edəcəyik? Birinci onu sizlərə açıqlayayım video girişində. Məhz elə videonun thumbnail-ından və başlığından da başa düşə bilərsiniz böyük ehtimalla videonun nə məntiqli olduğunu, amma yenə də mən girişdə sizlərə qısaca bir başa salmağa çalışım. Obşum, bundan əvvəlki videoda Qaqa challenge-ı etmişdim. Yersiz yerlər challenge-ı. Mən elə idi, səhv bilmirəmsə. Obşum, Qaqa challenge etmişdim. Ay ki, girdim YouTube studioya. Biz sizcə bütün YouTuberların istifadə etdiyi bir proqram var. Bu proqramda məsəl üçün sizin kanalınızın irəliləyişi, geri düşüşü, nəmi, ortalama gəlir idi, nə idi, zırtıpıtı, hər şeyi orada göstər. Girdim elə bir YouTube studioya baxdım. Yəni, fikirləşin, əvvəlcə atdığım dərəcəli videosu. Girirəm 12 il, 10 neçə kilo alıram, qəşəb videonu düzəldirəm, səsləndirəm, YouTube atıram. Video normal baxış gəlir. Amma belə Qaqa challenge, yəni düşünün də videonu məntiqli Qaqa challenge, nə ola bilər burada? Qaqa challenge adlı bir video atıram, gəlib ondan çox izlənir. Yəni belə baxıram ki, bu tipdə daha çox, yəni kanalda olan izləyicilərin böyük bir qismi oyundan çox, ən çox əyləncəli video axtarır. Ona görə də mən də belə mırt-mırt şeylər tapmağa davam eləyəcəm. Yəni yersiz yerlər challenge kimi. Düşünün də challenge-ın adına baxın. Yersiz yerlər challenge da, yersiz challenge-lar challenge da ola bilər. Yəni bu videomuzda nə edəcəyik? Bu videomuzda da Ronaldo-ya oxşamağa çalışacağıq. Ronaldo nə əlaqə qaç deyə fikirləşsək, bu aralar TikTok-da yaman çox qabama çıxır. Ronaldo fanları çoxalıb deyəsən. Alınaq sıra gedəndən sonra Ronaldo fanları çoxalıb. Bu yoxsa əvvəlcədən də var idi bu qədər? Heç mən bilmirəm. Yəni çox da futbolla əlaqəm yoxdur, amma mən yəni uşaqlığımdan futbol tanıyandan birinci tanıdığım komanda Barcelona olub, birinci tanıdığım oyunçu da Messi olub. Ona görə də həmişə də Messi fanatıyam. Həmişə də Messi fanat olacam. Prosto bu videonu məhz Ronaldo fanlarına özəl olaraq düzəldirəm də deyə bilərik. Bəs bu videomuzda nə edəcəyik? Onu da başa salım sizlərə. Ronaldo karakterini kuşanacaq bir. Biz ki Free Fire Ronaldo karakteri gəlib, bilmişsə də, yəni oyunu yeni başlayıbsə də Ronaldo adlı bir karakter var oyunda. Ronaldo karakterini kuşanacaq. Ronaldo'nun özəlliyini kuşanacaq. Yəni bariyer özəlliyi var, onu kuşanacaq. Ondan başqa da Ronaldo ilə bir yerdə gələn MP5 Krono var idi. Onu da kuşanacaq. Opçum Ronaldo'ya bənzəməyə çalışacaq. Plus da Ronaldo'nun kombini də var məndə. 7 nömrəli mavi kombin. Onu da geyinəcək və yalnız kurtda yarğı dağıdacaq. Bu ehtimalla videonun məntiqi sizə aydın olmuşdur. Opçum ondan başqa da bir balaca da xatırlatma demək istəyirəm, bir bildirmə daha doğrusu desəm, hər videoda deyilməyən bir bildirmədir. Turnuva keçirilir uşaqlar, bəli səhv eşitməzsiniz, Tufan Game adlı Instagram səhifəsində turnuva keçirilir. Qeydiyyat cəmi 1 manatdır, birinci yerə 520 elmas, ikinci yerə 320 idi səhv bilmirəmsə, üçüncü yerdə həftəlik ödül verir. Qeydiyyat cəmi 1 manatdır, ayın 29-unda səhv bilmirəmsə turnuva, ayın 29-u saat 12-də. Opşum, şəkli də ekrana qoyaram, oradan görərsiniz. Yəni düşünsəz ki, 1 manat qeydiyyatdan keçsiz, 1 manat verir, birinci yerə çıxıb 520 elmas alsınız. Yəni kim istəməz? Və yaxud da keç birinci yeri qoy qırağa, ikinci yeri qoy qırağa, həftəlik alsan, üçüncü yerə çıxsan. 1 manat həftəliyim var ala. Həftəlik bu dəqiqə əvvəl bilirdi, həftəlik 3 manat falan idi. İndi deyərdi 2 manat qoyub həftəlik alaram da. O tipdə bir düşüncə ola bilərdi. İndi həftəliyin qiyməti çıxıb 4 manata, 5 manata. Yəni 5 manata aidi ilə vuranlar görmüşəm həftəliyi. Ona görə də məncə qatılsaz qazanarsınız bir şey demək istəyirəm. O barədə bir şey demək istəyirəm. Çünki 1 manata yəni 520 elmas hara? Yəni 320 elmas hara, həftəlik harada, başa düşürsüz yəqin demək istədiyim. Ondan başqa nə deyəcəm? Yəni qatılmaq sizə Instagramdan gedin, Tufan Bitişik Game adlı Instagram səhifəsini yazın. Qaqaşım cavablayacaq, özü sizə məlumat verəcək turnuva haqqında. Yanvarın 29-u sabah saat 12-də, günortaya yaxında, yəni sabah saat 12-də keçiriləcək turnuva. Ondan başqa da nə deyəcəydim sizlərə, yadımdan çıxdı. Hə, Telegram kanalımız var, Telegram kanalımıza da buyurub gələ bilərsiniz. 400 neçə nəfər də Telegram kanalımızda var. Telegram kanalımızda pulsuz, bansız regeditlər də paylaşırıq. Kefimizə düşəndə düzünü desəm daha yaxşı olar. Çünki çox da seri paylaşa bilmirik regeditləri. Çünki bansız regedit olduqca azdır bu dövrdə. Əvvəllər var idi, amma indi azalıb, ona görə də ki, tez-tez paylaşa bilmirik. Ondan başqa həssasiyyətlərdir, bax həssasiyyət videosu paylaşırma YouTube-da. O həssasiyyətlərin hamısı Telegram-a atılır, nə zırt-pırt, nə oldu Telegram-a atırdı, qəqəş. Açıqlamaya gəl, açıqlamada hər şey burada adlı bir dənə link var, onu sizə toxun. Orada Instagram səhifəsi də var, Telegram da var, YouTube-da var, hə, hansı istəyən gedə bilərsən. Telegram-a bas, istəyat,
5 dəqiqə qəbul edirəm. Telegram kanalına qoşulsan, qrupuna desəm daha doğru olar. Nəsə uşaqlar, giriş qismini olduqca çox uzatdım, amma məncə ayrıntılı bir giriş qismi oldu. Hər şey başa düşmüş olarsınız. Çox danışmadan birinci gedək kombinimizi quşanaq, sonra da keçək oyunumuza. Deməli izləyicilər, ilk olaraq nə edirik? Giririk kasaya. Bax sizin gözünüzün qabağında şey eləmək istəyirəm. Elə daha yaxşı olar da. Ronaldo hani, bax cırı Ronaldo, cırı özü ha. Cırı Ronaldo, Cristiano Ronaldo. Yəni bunu quşandıq. Bunun özəlliyi onsuz da özündə var. Bunu heç quşanmağa dəyməz. Ondan başqa giririk yəyə, kasaya giririk. Bunun paltarı da var idi məndə. Çıxartmışdım şansa bala. İt baxdığında çıxartmışdım uşaqlar. Koftadan girək, koftadan. Buralarda idi. Yəni görsəm yaxşı olacaq. Deməli uşaqlar paltar tapdım. Yerini səhv xatırlayıramış. Burdaymış mavilərin arasında. Buradan tez bir dənə bunun kombinini quşanaq formada. Maskadır, saçdır, gözdür, öz yerindədir. Heç bunlara dəymək olmaz. Məndə o MP5 varmı, yoxmu dəqiq bilmirəm heç düzü. Yadınızda Krono MP5 gəlmişdi. Pulsuz verildilər deyəsən özdə. Ay yox imiş məndə o MP5. Onu yerə nə quşana bilərik? MP40 mavi rəngdən tutmaz. Bu MP5 də bilirsiniz hansıdır? Şey gəlmişdi, o AVM-li şey, onun MP5-dir. Yumruq atan gədə yox idi amma bədəni açıq fason ot oxşar, samana oxşar paltarı var idi onun. Nəsə çox ayrıntıya girməyəcəm. Ronaldo özəl silah başqı yoxdur mən bilə. Bir də MP5 idi. Onda bir dənə şey quşanaq da, AVM quşanaq hardadır? Kesin nişancı. Bax bu AVM deyirəm, bax uşaqlar bundan gəlmişdi. Bunu siz nəyə quşandı? Bu mavi rəngli şey var, yanında aura yoxşar bir şey var. Yəni gedir də bir dənə də yoldaşdan da mavi rəng yoldaş quşansaq qəşəng tutuzdurarıq məncə. Bunda mavi var idi. Qəşəng adı qağaşdı elə. Uşaqlar kombinimiz belə idi. Ronaldo'nun özünü quşandıq. Ronaldo'nun üniformasını quşandıq. Düzgün danışa bilmədim. Ondan başqa da bu formada oyuna girəcəyik indi. Görək nələr eləyə bilirik. Deməli uşaqlar, keçdik oyunumuza hal-hazırda. Gördüyünüz kimi, bu nə oldu la? X saat nədir? Qaqamın aldığı yeri Kalin idi. Nəsə, nə oldu la? X78-dən şey aldı, pompalı aldı. Pompalı ya, spas deyəsəm daha yaxşı olar. Uşaqlar, bu arada bir şey bildirmək istəyirəm. Oyuna yeni girmişəm, yəni. Ala, nə idi ala o? Heç yaşanmayan bir şey mənim başıma gəldi. iPhone-da drop oldu. Yəni, belə şey, hələ birinci səfər gör. Ala! Qaqa şişınlanır özüm ölüm. Mənim internetim qoz kimi 96-dır. Bir dəqiqə gözlə... Ooo! Şeyin dalına uzaqdan da vur ala. Ola! Bu nədir o? Qaqaşın interneti mi zəifdir, yoxsa nədir? Yaş qaqaşın interneti zəifdir, məndə niyə drop oldu? Tez bir dənə bunu anormal hərəkət şey edeyim, şikayət edeyim. Yəni şikayət edən düzgün eləyin ki, yetkililər də düzgün baxa bilsin şikayətə, görürüm qaqaşda nə var, nə yox. Prosto, yəni bu necə bir şey, bana da çatmadı. Qaqaş... Speedmaster nə nədir? Ala, ikinci dəymədi, üçüncü dəymədi. Qaqaş, ikinci deyəlim dəymədi, üçüncü deyəlim, prosto dördüncü deyəcək, daha ağzımın ortasına qoyacağım. Qaqaş, bilmirəm, internetimiz zəifdir, nəsə pox var, şey ola bilər, yəni təzəlikcə çıxıb, bilmirəm, bilənləriniz varmı, yoxmu, mobildə daha çox yayğındır bu hilə. Siz necə, hilə deməyim də, daha doğrusu, rəqibin internetini zəiflədir. Bu hilə şeydə var idi əvvəlcə, PUBG oynayanda var idi. Daha doğrusu PUBG oynayanda var idi nə idi? PUBG-də var idi əvvəlcə. Pisiz hava var idi. Harca 15-ci sezonlarda da var idi. Bilmirəm, PUBG oynayanlarınız varsa yəqin ki biləcək. Mən PUBG-də oynayıram. Prosto ən çox şey oynayıram mən buraya keçib. Nə PUBG oynayıram, nə şey adı yadımdan çıxdı. Nə Free Fire, nə PUBG. Arada girəm. Nə ikisində də elə demək olar ki, ikisində eyni həddə oynayıram. Yazmışdılar yorumda, qəyə sən ən çox PUBG oynayırsan yoxsa Free Fire falan yorumda yazmışdılar, ona da cavabım olsun. Hə, bu hilə ən çox 15-ci sezonda falan vardı PUBG-də, biz necə idi? Elə bir hilə idi ki, rəqibinizin... Bu kafa zot da törgü şeycə, pis deyil. Hə, rəqibinizin interneti zəifləyirdi. Bax, məsəl üçün, mən astimi hiləndir, həmən hiləndir. Sizin internetiniz zəifləyir, plusdakı oyununuzda dropsa da olur. Nəsə, bizim nədə takılmaz halan olur. Oyunu zəifləyir, yavaşlayırmı deyib, nə deyib. Elə bir şey olur. Amma prosto, elə bir şey olsaydı, ikinci, üçüncü rantda da olardı. İndi yoxdur, yəqin ki, qəşin internet zəifləymiş. Bu arada kibru duraq qəş, ala, yerimdə takıldım, qaldım, deyək göz... Ala, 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 gözdə, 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 nə oldu ma? Ala, ya, vurma, vurma, qəqəş, vurma, vurma, biraz səbr elə, biraz səbr elə, oyunum geri gəlsin, geri gəlsin, sağa başa salacağım həyatı. Ala, ölmürü, başda getmir, nədəndir görəsən? Uuu, 3-1 oldu, ha, 3-1 oldu, yavaş-yavaş odur. Nəsə,
şey eləmək vaxtıdır, açılışmaq vaxtıdır da. Normal oyunumuza qayıdaq. O ki, PES oynayanda dostunuz olur sizi PlayStation zatda. Uzandığınız vəziyyətdən, oturma vəziyyətdən keçsin. Bu o vəziyyətə keçdim hal-hazırda. Qaqa, şimdi həyatın neçə, yox, dünyanın neçə... Aa, UMP, qaqa, bax, səhv eləyərsən, ha. UMP uşaq silahı deyil. UMP, indi pompayla zaten 2 dənə, 3 dənə random vurdun. UMP ilə nəmə vuranmazsan. UMP oligark silahıdır. Baba bu birden başlaydı ki. Ala. Öleceğim de. Öleceğim. İnci uşaq silahı zat diye öleceğim o zaman. Yo, başlattım. Gördünüz uşaqlar. Hem öldürdüm hem de baş attım. Bəli. I am better. I am smarter. Neyse. 3-2 oldu. Udum Ali yığdım ağına. Prosto yani Ronaldo'nun adını qara çıxardan varıq. Bəli. Ne kadar Messi fanı olsam da Ronaldo ürəkdi uşaqlar. Biraz mışdıq eləyək. Biraz kir salıq. Dən buz qoyaq yaxınlaşaq. Qaqa yerində durma qayaş. Qaqaş bax. Biz necə? Sən dünyanın ən bomba oyuncusu ol. Qızıl qayda yerində durmaq qaydasını heç vaxt düşlər demişkən ihlal eləmə. Yerində durduğun ağzının ortasına qoyacaqlar bir dənə. Fisi öləcəksən. Yerində durmaq ən pis şeydir. Opşum spas aldım. 3-3 oldu vardı. Şotu bərabərləşdirə bildik. Bu formada davam eləyəcəm və rəqibi ağladacam. Bəli, səhv eşitmədiniz. Bunun adı nə tərbi elə qoyub? O maç atmır. X adını. Bəlkə də nə bilim, görməyən hər falan qoyub bu formada eləyib, bilmirəm də. Şirə bir cüd var, Qaqa. Qaqa, başıma dalanma, qaqa, şirə burada. Gəlir. Gəlir, Burad. Aynı da bu yüzdən gəlir. Allah gözlü görüyorum, sən hara geçsən, oradan gəlsən. Sən bir şey oynadığı özüm ölüm. Yo, hazırdır, bəli. 4-3, sadəcə bir say qaldı. Onu da vuracam inşallah. Uşaqlar, bu havalar niyə düzəlmə görürsən? Oo, bədən dəydi. Qaqaş, mən sən lox döyürəm, qaqaş, mən ora çıxım, sən vurasan. Bax ki, alnıma lox yazılıb. Oooof, CEO da gördünüz, gördünüz bilə. Nə olsun mən 3-1 durdu, gəldim comeback elədim, bəli, bəli. Nəsə uşaqlar, bugünlük bu qədər edək, məncə maraqlı bir video oldu. Ronaldo'nun adını da qara çıxartmadıq. Bugünlük bu qədər edək, gələcək videoda görüşmək diləklə. Sağ olun, salamat qalın, like atıb abunə olmağı unutmasanız çox sevinirəm. Nəysə, sağ olun, salamat qalın, buradan bunlardan da verib, görün bu nədir. Valla bu nədir? Bundan məndə çox idi, bunun kimi xərclədi. Nəysə, siniz bil. Başqa nəsə deyəcəkdim, elə videonu uzandıracaqdım biraz. Post yadımdan çıxdı. Ala, yuxarı baxın, ağzını graviti nə bilim nə çıxartdı yazır. Adamın yanına baxın, videonu da belə biraz uzatdı. Nəsəcəklər, bu cündə bu qədər deyək. Gələcək videoda görüşmək diləklə. Sağ olun, salamat qalın, like atıb abunə olmağınızı çox sevinərəm.